11-ci sinif 5-ci unit Fashion and Style. Moda və üslub. Heç bir uniti qaçırmamaq üçün kanala abunə olun və zəng işarəsinə basın. We shouldn't judge a person by their appearance. Biz insanlara görünüşünə görə qiymət verməməliyik. In fact, the experts say that when we meet someone for the first time, we make a decision about what that person is like in 3 seconds. Amma əslində ekspertlər deyirlər ki, biz kimləsə ilk dəfə olaraq görüşəndə biz ilkin qərarımızı 3 saniyə ərzində o insan barədə qərarlaşdırırıq. Beynimizdə what do you look at? Biz nəyə baxırıq? Yəni insanı tanımaq istəyəndə one of the most important things is clothes, but the brand of clothes people wear isn't so important. Ən vacib şeylərdən biri geyimdə, amma məsələ o geyimin markasında deyil, yəni brenddə deyil. The important thing is to wear the right clothes for the occasion. Əsas məsələ düzgün vəziyyətdə, düzgün situasiyaya görə düzgün geyim geyinməkdir. Experts say that students should wear a school uniform. Ekspertlər deyir ki, şagirdlər məktəb forması geyməlidirlər. A lot of teachers think that a uniform makes students feel that they are part of their school and the uniform helps them to be serious about their studies. Bir çox müəllimlər düşünürlər ki, məktəb forması şagirdləri məktəbin bir hissəsi kimi hiss elətdirməyə sanki kömək edir və həmin bu forma onlara öz dərslərində ciddi yanaşmağa kömək edir. If all the students wear the same, they cannot judge one another because of their clothes. Əgər bütün şagirdlər eyni geyim geyinirlərsə, onlar artıq biri başqasını geyiminə görə yəni qiymətləndirməz. There are no arguments about who or what is fashionable. Artıq belə olanda kim modalıdır, kim yerdə qalmışdı, belə bir məsələlər olmur. However, it's not only schools that want people to dress in a certain way. Amma təbii ki, insanları eyni formada geyindirən yalnız məktəblər deyil ki, we all really have stereotypes about what the people in certain professions should wear. Bizim yəni millətdə, hamıda belə bir stereotip var ki, müəyyən işdəki insanlar müəyyən bir paltar geyinməlidirlər. If we visit a doctor, we expect to see respectable clothes under the doctor's white coat. Biz əgər həkimə gediriksə, biz o həkimin ağ xalatının altında bir hörmətli, yəni səviyyəli paltar görəcəyimizi gözləyirik. When we go into a bank, we expect the staff to wear suits or dresses. Banka gedəndə isə oradakı işçilərin, heyətin kostyum və don geyinməyini gözləyirik. In fact, a lot of companies have dress codes for their staff. Əslində bir çox şirkətlərin öz işçi heyəti üçün dress kodu olur. Even university students who often wear a casual uniform like jeans and t-shirts invest in suits or dresses to attend job interviews in their final year. Hətta universitet tələbələri də həmişə belə özünə məxsus uniforması olan, yəni cinslə, t-shirt giyinən tələbələrin də hardasa ehtiyat üçün donu və ya kostyumu olur ki, iş intervyularına gedəndə onu geyinsinlər. Xüsusən də bunu final year, yəni təhsillərinin son ilində invest edirlər, yatırım edirlər. Yəni ki, pul xərcləyirlər, buna maya qoyurlar. They know a smart appearance can help them get a job. Onlar bilirlər ki, gözəl görünmək onlara işi əldə etməkdə kömək edə bilər. Can our clothes really tell people what we are like? Doğrudanmı paltarlarımız başqa insanlar bizim necə olduğumuzu bildirə bilər? Maybe not, but they can show our attitude to what we are doing at the moment. Ola bilər ki, yox. Amma təbii ki, paltarımız həmin vaxtı, yəni onu geyindiyimiz zaman bu vəziyyətə münasibətimizi bildirə bilər. When people see us in the right clothes, they think we are serious about what we are doing. İnsanlar bizi o situasiyaya uyğun, düzgün geyimdə görəndə düşünürlər ki, biz bu işə ciddi yanaşırıq. Furthermore, if we are clean, smart and polite, people will have confidence in us. Bundan başqa, əgər biz təmiz isə, səliqəli isə, nəzakətli isə, onda insanlar bizə inanacaq. Are the clothes people wear really important if they are good at their jobs? Doğrudanmı paltar çox önəmlidir? Yəni hətta insan öz işini əla görsə də önəmlidirmi? Well, would you feel happy visiting a doctor who is wearing a dirty old t-shirt and torn jeans? Belə deyək də,
bir həkimin yanına gedəndə onu cırıq paltarda, köhnəlmiş t-shirtdə görsəniz, kirli paltarda görsəniz, nə hiss edərsiniz? Today teenagers want to wear their own clothes so that they can express their personalities. Müasir dövrdə yeniyetmələr çalışır ki, öz seçimlərindən olan paltarları geyinsinlər ki, öz şəxsiyyətlərini bununla ifadə eləsinlər. But if you ask the same student what they wear when they get home, they'll answer jeans. Amma həmin o insandan soruşsaz ki, eve gedəndə o nə geyinir? O təbii ki, jeans olduğunu deyəcək. Most teenagers like wearing jeans because they are a symbol of freedom. Bir çox yeniyetmələr jeans geyməyi sevir çünki onlar azadlıq simvoludur. When you wear jeans, you say that you don't have to follow the dress code of offices and factories. Jeans geyinəndə deyə bilərsən ki, sən heç bir ofisin, heç bir şirkətin dress kodunu əynində daşımırsan. However, although jeans have this image today, they were originally the uniform of the working men. Yəni, cinsin müasir dövrdə belə image qazanmasına baxmayaraq, onlar ilkin olaraq işçi insanların forması şəklində, yəni istifadə olunurdu. The first people wearing jeans were sailors in the Italian city of Genoa. Jeans giyinən ilk insanlar İtaliyada Genoa şəhərində olan dənizçilər idi. That was 1600, yəni 1600-cü illərdə idi. In fact, the name of these trousers comes from the French name of the city, Jeans. Əslində isə bu paltarın adı Fransız şəhəri olan Jeans'dən gəlir. More than 200 years later, in California, a man called Levi Strauss sold extra strong jeans to a miner, and they became the working trousers for American men. Bu danışdığımız hadisədən 200 il sonra Kaliforniyada Levi Strauss adında bir insan çox möhkəm parçadan olan cinsi bir mədən işçisinə satdı və o da, yəni bununla da Amerikada işçi insanlar üçün bir paltar növünə çevrildi, bir şalvar növünə çevrildi. Today, jeans are very fashionable, but most people wear them for the same reasons as the Italian sailors. They are comfortable and practical. Müasir dövrdə jeans çox dəbli geyimdir, amma bir çox insanlar onu elə ilkin İtaliyadakı dənizçilər kimi o ilkin məqsədlə geyinirlər, yəni ki, rahatlıq və praktik olması. In fact, they are so popular that some people say they are the uniform of the 21st century. Reallıqda isə bu cins o qədər məşhurdur, o qədər yayılıb ki, insanlar deyirlər ki, cins artıq 21-ci əsrin bir uniformasına çevrilibdir. Burada maraqlı geyimlə əlaqədar ifadələr var, onlara mütləq baxaq. To wear sözü, when you wear your clothes, shoes or jewelry, you have them on your body. Wear deyəndə yalnız paltar yox, paltardan başqa ayaqqabını və bəzək əşyalarını da deyə bilərsən wear-lə və o demək ki, yəni o sənin üzərindədir. Put on, to place clothes on your body. Put on deyəndə yalnız paltar nəzərdə tutula bilər, yəni əyninə geymək. To dress, to put clothes on, o da paltarı əyninə almaqdır, geyməkdir. Dress down, to dress informally, yəni qeyri-rəsmi geymək, sadə belə ev paltarında geymək. Dress up, to dress in smart or formal clothes. Dress up deyəndə isə up-la down bir-birinin əksidir. Yəni ki, rəsmi formada gözəl geymək. Match. Match'in mənaları to be in harmony with something, nəyinəsə harmoniyada olmaq, uyğunlaşmaq. To have a pleasing appearance when used together. Yəni bir şeyi nəsə birləşdirəndə çox gözəl görünüş versə, o da match olur, yəni yaraşdırmaq. Suit sözü, birinci mənası to be convenient for somebody or the best choice in a particular situation. Bir insan üçün müəyyən situasiyada ən gözəl seçim olması və ya çox rahat, uyğun olması suitdur, yaraşmaq da demək olar, uyğundur demək olar. Fit, to be of the correct size of shape. Fit, o da uyğun gəlməkdir, yəni ölçüsü, forması bədəninə uyğun gəlirsə, onda deyirlər fit. Yəni belə deyə bilərik, suit yaraşmaqdır, amma fit uyğun gəlməkdir, əyninə oturmaqdır. In Azerbaijan, India, Pakistan, the Middle East and Africa,
Women paint their faces and hands with henna for special occasions and at the weddings. Azərbaycanda, Hindistanda, Pakistanda, Orta Şərqdə, Afrikada qadınlar əllərini, üzlərini henna ilə bəzəyirlər. Hansı toyda və ya xüsusi hadisələrdə, tədbirlərdə. Paduang women of Myanmar begin lengthening their necks for gold hands at the age of 5 or 6. Myanmada Paduang qadınları öz boyunlarını qızıl halqalarla uzatmağa başlayırlar. 5-6 yaşından başlayırlar və hər il, yəni yaşları artdıqca halqanın da birini artırırlar və beləliklə də boy uzana gedir. In New Zealand, it's traditional for Maori men to decorate their faces and bodies. Yeni Zelandiyada isə Maori kişiləri üçün belə bir ənənə var ki, öz üzlərini və bədənlərini bəzəyirlər. In the 18th century in Europe, well-to-do men and women wore extravagant wigs and clothing. 18-ci əsrdə Avropada varlı kişilər və qadınlar ekstravagant, yəni qeyri-adi belə çox nəzərə çarpan pariklər və geyimlər geyinirdilər. The Story of the Zipper, yəni zamokun tarixi. Whitcomb L. Judson got a patent for the zipper in 1890. Whitcomb Judson 1890-cı ildə zamoka görə patent aldı. But this zipper didn't work and nobody wanted it. Amma bu zamok yaxşı işləmirdi, heç kəs onu istəmirdi. Judson showed it to millions of people at World's Fair in Chicago. Judson öz yaratdığını, yəni bu zamoku Chicago'dakı dünya yarmarkasında milyonlarla insanlara gösterdi. He sold only 20 zippers. O ancaq 20 zamok sata bildi. In 1913, Gideon Sandbeck made a better zipper. 1913-cü ildə Gideon Sandbeck ondan daha yaxşı bir zamok hazırladı. But this zipper wasn't sold well either. Amma bu zamok da yaxşı satılmadı. Then 10 years later, B.F. Goodrich Company became interested in the zipper. Bu hadisədən 10 il sonra B.F. Goodrich şirkəti zamoklarla maraqlanmağa başladı. That's when zippers started to be sold. Elə məhz bu vaxtda yəni zamokların satılmağa başladığı vaxt oldu. At that time, B.F. Goodrich had a new product for the feet. Həmin vaxtı Goodrich'in, yəni bu şirkətin ayaq üçün yeni bir məhsulu çıxdı. He made rubber boots to protect people from the rain. Onlar yağışdan qorunmaq üçün rezin çəkmələr hazırladılar. He called these boots galoshes. O bu ayaqqabılara galoş adı verdi. He liked the zipper and bought 150,000 for his galoshes. O, yəni ki, bu şirkətin sahibi zamokları bəyəndi və 150,000 zamok aldı öz qaloşları üçün. After that, zippers were sold everywhere. Bu hadisədən sonra zamoklar hər tərəfdə satılmağa başladı. Dressing up for work, iş üçün geyinmək. Most professionals around the world wear formal business attire to work in company offices. Dünyadakı bir çox professionallar deməli işlədiyi şirkət üçün, ofis üçün müəyyən formal, yəni rəsmi biznes libası geyinirlər. In many countries, there is an unwritten dress code making mandatory for a man and a woman to wear a dark suit and a tie. Bir çox şirkətlər, bir çox ölkələrdə yazılmamış qanunlar var. Dress code qanunları var ki, yəni kişi də, qadın da öz işində qara kostyum və qalstuk taxmalıdır. But in several countries, more companies are experimenting with casual business dress during working hours. Amma bir çox ölkələrdə artıq getdikcə daha çox şirkətlər öz geyim iş saatlarında sadə geyim formasına üstünlük verməyə, yəni bununla eksperimentlər aparırlar. Casual business dress, yəni gündəlik biznes geyimləri. In Australia, during the hottest summer month, a number of companies are allowing employees to leave their suits at home. Avstraliyada çox isti yay günlərində bir çox şirkətlər öz işçilərinə icazə verirlər ki, suitlarını, yəni ki, kostyumlarını geyinməsinlər, evdə qoysunlar.
And in the United States, half of all office workers are allowed to dress down on Fridays və ABŞ-da da yəni şirkətlərin demək olar ki, yarısı öz işçilərinə 5-ci günləri dress down, yəni sadə geyim geyməyə icazə verirlər. 1/3 of US companies makes the standard business suit optional, allowing casual clothing every day. ABŞ-da şirkətlərin 1/3 hissəsi standart biznes geyimlərini, kostyumlarını, yəni seçimlə verir, yəni seçim şansı verir, optional və icazə verirlər ki, hər gün, yəni həm kostyum da geyinə bilər, casual clothing, yəni gündəlik geyim də geyinə bilərlər. There is a great deal of interest in a casual dress code because of its attraction to new employees. Yəni dress kodun gündəlik geyimlərdən ibarət olmasına maraq böyükdür, çünki bu yeni işçiləri də cəlb eləyir həmin şirkətə. However, some critics explain that casual dress in the office causes a lot of problems, such as less productivity. Amma buna baxmayaraq bir çox tənqidçilər şikayətlənirlər, yəni belə fikir bildirirlər ki, ofisdə gündəlik geyim geyinmək bir çox problemlərə səbəb ola bilər. Məsələn, produktivliyin, yəni çalışqanlığın az olmasına. Each manager needs to decide if a business casual is right for his or her company. Hər bir menecer artıq tam qərarlaşdırmalıdır ki, onun şirkətində business casual, yəni ki, sadə geyimlər, dress code olmayan da geyimlər uyğundur, yoxsa deyil. A few experts in the fashion industry claim that the trend toward a casual office dress is on the way out. Bir çox deməli fashion sənayesinin, industriyasının ekspertləri belə iddia edirlər ki, ofis geyimlərində gündəlik geyimlərə üstünlük verilməsi on the way out, artıq yeni sıradan çıxır, dəbdən düşür. But a recent survey has found that a majority of employees say their company's dress code is at least as casual or more casual than it was 2 years ago. Amma işçilərin əksəriyyəti deyirlər ki, onların işlədiyi şirkətlərdə olan yəni sadə gündəlik dress code 2 il əvvəlki ilə müqayisədə daha da sadələşibdir. Culture note, mədəniyyət haqqında bir qeyd. In Britain, people usually compliment on the things or the clothes they like about the people they are talking to. Britaniyadakı insanlar, danışdığı insanlarda xoşladığı nəsə bir geyim olanda, ya nəsə bir şey olanda ona kompliment söyləyirlər. They also expect to hear thank you in response to a compliment. Onlar həmçinin kompliment deyəndə onun cavabında thank you, yəni təşəkkür eşitməyə gözləyirlər. Besides, they add something to support the conversation. Bundan başqa onlar söhbəti elə bil saxlamaq üçün, belə qızğın saxlamaq üçün də nələrsə əlavə eləyə bilərlər. Əlavə fikirlər də bildirə bilərlər. In Britain, people usually don't mind compliments. Britaniyada insanlar yəni komplimentləri çox da belə nəzərə almırlar. Don't mind, yəni onlara pis gəlmir. Sometimes they compliment in return. Bəzən onlar əvəzindədir, yəni deyilən əvəzində də kompliment söyləyə bilərlər. Most people in Britain are used to paying big compliments, even if they are describing everyday objects and events. Pay compliment, yəni yenə də kompliment yağdırmaq, kompliment söyləmək. Britaniyada yəni insanlar artıq belə adət eləyiblər ki, hətta adi bir şeyə, gündəlik bir şeyə də çox böyük komplimentlər söyləsinlər. Too many compliments may be considered as insincerity. Yəni həddən artıq da belə gözəl, xoş sözlər söyləmək də səmiyyətsizlik kimi qəbul oluna bilər. But lack of compliments may be considered as a sign of dislike. Amma kompliment söyləməmək də bir tərəfdən nəyisə bəyənməməyi də göstərə bilər. People from all over the world come to London Fashion Week. Bütün dünyadan insanlar Londonda fashion həftəsinə gəlirlər. This year, one fashion show at the Science Museum is different. Bu il elm muzeyindəki fashion show biraz fərqlidir. Models walk down the catwalk to loud music and photographers take hundreds of photos.
Modellər moda yerişi yeriyirlər, yüksək musiqi sədaları altında. Fotoqrafçılar isə onların yüzlərlə şəkillərini çəkirlər. But that happens in every show. So what's different? Amma bu axı hər bir şovda baş verən bir şeydir. Bəs fərqli olan nədir? The answer is of course the clothes. Əlbəttə ki, paltarlar. All the models are wearing clothes made from reused materials, which usually end up in our rubbish bins. Yəni, buradakı göstərilən geyimlər, yəni modellərin göstərdiyi geyimlər yenidən istifadə olunmuş materiallardan hazırlanıb. Ki biz o materialları yəni zibilliyə atırıq. Yəni zibilliyə atılmış materiallardan, yenidən emal olunmuş materiallardan. For example, one model is wearing a hat and jewelry made from old CDs. Another is wearing a jacket made from fireman's old trousers, and another is wearing a pair of shoes created from car seats. Misal üçün modellərdən biri köhnə atılmış CD-lərdən, yəni disklərdən olan hazırlanan bir şləpa və bezə əşyası geyinibdir. Başqa bir model deməli yanğın söndürənlərin atılmış şalvarlarından hazırlanmış bir jaket geyinir. Başqa biri isə köhnə maşın oturacağından hazırlanmış ayaqqabı geyinib göstərir. The show is from 5 eco-designers who have new collections. Bu show 5 nəfər eco-designer tərəfindən təşkil olunubdur. Yəni, onların yeni kolleksiyasının göstərilməsi üçün də. They want to make clothes but not to create waste. Onlar geyim yaratmaq istəyirlər, amma eyni zamanda da tullantı yaratmaq istəmirlər. These designers recycle and reuse old materials to create their new styles. Onlar öz yeni stilini, yəni paltarları yaratmaq üçün atılmış köhnə materialların yenidən emalı, yenidən istifadəsi sayəsində yaradırlar. The designers are all worried about the impact of clothes on the environment. Dizaynerlər geyimlərin ətraf mühitə, yəni təsirlərindən narahatdırlar, yəni atılan şeyləri. We are seeing a culture where people are buying clothes then throwing them away, says one of the designers. Bu dizaynerlərdən biri deyir ki, biz elə bir insan nəsli, elə bir insan mədəniyyəti görürük ki, yəni ancaq alırlar, geyinirlər və atırlar. We need to recycle much more. Biz bundan daha artıq yenidən emal etməliyik. Everywhere in the UK, people throw away 2 billion kilograms of clothes, which often come from cheap fashion shops. Hər il Birləşmiş Krallıqda, yəni millət 2 milyard kiloqram köhnə paltar atırlar. Ki onların əksəriyyəti də ucuz paltarlardan, yəni ucuz dükanlardan alınan paltarlardır. This creates too much rubbish for councils and it's sometimes difficult to recycle the materials. Bunun sayəsində isə yəni ölkə üçün həddən artıq, yəni tullantı olur və onu, yəni bu materialları yenidən emal etmək artıq çətin prosesə çevrilir. When I was young, we never used the word recycling. Mən balaca olanda biz heç vaxt recycling, yəni yenidən emal sözünü işlətmirdik. It wasn't important. Bu önəmli bir söz deyildi. People would think you were crazy for recycling things. İnsanlar düşünürdülər ki, əgər kimsə nəyəsə yenidən istifadə edirsə və yenidən emal etsə, deməli o dəlidir. Today, things are different. Bugün isə hər şey tamamilə dəyişib. We use too much stuff and throw everything away. Biz həddən çox şeylərdən istifadə edirik və çox da atırıq. Lots of the stuff we throw away is very useful. Bizim atdığımız şeylərdən çoxu ümumiyyətlə işə yarayan şeylərdir. It can be used again or recycled. O yenidən istifadə oluna bilər və yenidən emal oluna bilər. This is good for the environment because we use fewer natural resources. Bu həm də yəni recycle etmək və reuse etmək ətraf mühit üçün də yaxşı bir şeydir, çox yaxşı. Çünki biz belə edəndə təbii resurslardan daha az istifadə edirik. I love recycling. It makes me feel as though I'm helping Earth. Mən yenidən emalı, yenidən istifadəni sevirəm. Çünki bu zaman mən elə hiss edirəm ki, mən yer kürəsinə kömək edirəm. I even buy things like used furniture and clothes. Mən həm də istifadə olunmuş, yəni ikinci əl mebel, ikinci əl geyimlər də almağı sevirəm. Some of the countries I've lived in
are experts at recycling. Və həm yaşadığım bəzi ölkələr hətta yenidən emal sahəsində ekspertdirlər. Yəni əla iş görürlər. There are giant bottle banks at the end of the streets and places to leave newspapers, clothes, batteries and metal. Deməli, o ölkələrdə küçənin hardasa bir yerində nəhəng butulka banks, yəni toplama yerləri, məkanları olur və ya elə yerlər olur ki, ora məhz qəzet, paltar, bateriya, yəni ki, elektron tullantılar və ya metal tullantılar üçün ayrı-ayrı yerlər olur. People say that is beauty behold... Yox, nəsə burada. Bu mətn çalışmadı, ona görə də bunu keçirik. Beauty is in the eye of the beholder. Gözəllik görənin gözlərindədir. The line above is from the song Not Pretty Enough, written and performed by Casey Chambers, an Australian folk singer and songwriter. Yuxarıda gördüyümüz bu sətir Avstraliya xalq müğənnisi və mahnı yazarı olan Casey Chambers'in bir mahnısındandır. Mahnının da adı kifayət qədər gözəl deyil. The words tell us a lot about what it's like to be a female in a society in which media such as television, movies and magazines define what it means to be beautiful. Bu sözlər bizim hazırki yaşadığımız dünyanı əks etdirir. Yəni ki, televiziyada, filmlərdə, jurnallarda qadının necə olmasını bizə nümayiş etdirən bir cəmiyyətdə qadınların necə çətin həyat yaşadığını bizə təsvir edir. In cultures where success and happiness are equated with being thin and attractive, just like models or movie stars, many young women are left feeling either invisible or fat and unaccepted. Bir çox mədəniyyətlərdə əgər uğur və xoşbəxtlik arıq olmaqla, gözəl olmaqla, yəni model kimi, film ulduzu kimi arıq və gözəl olmaqla bərabər tutulursa, yəni bu deyəndə bu nəzərdə tutulursa, bir çox qadınlar özlərini atılmış, görünməz, yəni ki, diqqətdən kənar, kök, qəbul olunmaz kimi hiss edir. It might not surprise you to read that 75% of women in the United States think that they are too fat. Yəni bu cümləni oxuyub heç təəccüblənməzsiniz ki, Birləşmiş Ştatlarda qadınların 75% düşünür ki, onlar həddən artıq kökdülər. But many people don't realize how these ideas about body image have affected teenagers and children. Amma bir çox insanlar heç dərk etmirlər ki, bu bədən formasının necə olması imici, yaradılmış bu xalqarası imic, yeniyetmələrə, uşaqlara necə də pis təsir edir. You don't have to look much farther than a billboard sign, magazine advertisement or popular television show to see how girls and women are being presented and to understand how it affects them. Bunun hamısını anlamaq üçün çox da uzağa baxmaq lazım deyil. Elə reklam bloklarına baxın, jurnaldakı reklamlara baxın və ya məşhur bir televiziya şousuna baxın. Orada görəcəksiniz ki, qadınları, xanımları necə necə təqdim olunur. Onda başa düşəcəksiniz. Young people can benefit from realizing how much they are being targeted as a consumer group and how media messages are used to either sell them products or convey messages about body image, self-esteem, social value and behavior. Əgər gənc insanlar başa düşsə ki, onlar bir istehlakçı, yəni istifadəçi qrupu kimi necə targeted, yəni onları necə hədəfləyiblər, onda başa düşərlər ki, bəs bütün bu mediadakı mesajlar, yəni dırnaqarası mesajlar sadəcə onlara təsir edib, öz istehsal etdikləri məhsulları sonra onlara satmaq üçün sadəcə hədəfləyiblər. Sonra messages about body image, yəni bədən necə olmalıdır, forması necə olmalıdır, özünü necə qiymətləndirməlidir, sonra necə davranmalıdır, onun cəmiyyətdəki dəyəri nədir,
Bunların hamısını sanki onların beyinlərinə yeridirlər, gənclərin beyninə yeridirlər və onları bir hədəf kimi görürlər. $25,000 may sound excessive for a tight pair of jeans, but the ones in this picture are not an ordinary pair of jeans. Ola bilər ki, $25,000 nimdaş bir cüt şalvar, bir cüt cins üçün həddən artıq, yəni pul itkisi hesab oluna bilər, amma şəkildə gördüyünüz bu cins qeyri-adi bir cinsdir. Yəni adi cins deyil. They are said to be one of the two oldest pairs of lead. Onların deməli ən ilk çıxan iki cüt cinslərdən biri olduğu deyilir. They are certainly the most expensive. Təbii ki, onlar elə ən bahalı cinsdə olmalıdır. Discovered last year in an old coal mine in Colorado, they were initially sold for $10,000. Yəni keçən il daş kömür karxanasında Colorado'da tapılmış bu şalvar əvvəlcə $10,000 satıldı. Another investor paid $15,000 and Seth Weiser, owner of one of the vintage stores in New York City, paid even more for them. Sonra növbəti bir investor $15,000 bu şalvarı almaq üçün ödədi. Sonra da ki, New York şəhərində bir vintaj dükanların birinin sahibi olan Seth Weiser bundan da artıq pul ödədi onu əldə etmək üçün. He then decided to contact Levi Strauss in San Francisco. I sent them pictures of the jeans and they were delighted. Sonra isə o San Francisco'da Levi Strauss'la əlaqə saxladı və deyir ki, mən onlara bu cinsin şəkillərini göndərdim və onlar delighted, çox xoşbəxt oldular, heyrətləndilər. They would have paid $40,000. Onlar dedi ki, $40,000 ödəyərlər. Levi Strauss has its own museum, and Lion Downey, the company historian, said, I knew this would be a treasure that everyone in the company would want us to have, so we agreed to pay one of the highest sums ever for a pair of old jeans. Levi Strauss'un öz muzeyi var və bu şirkətin tarixçisi olan Lion Downey dedi ki, mən bilirdim ki, bu şirkətdəki hər birimizin əldə etmək istədiyi bir xəzinə olacaq. Ona görə də bu qədər çox pulun, bu qədər yüksək məbləğdə pulun belə köhnə şalvar üçün ödənməsinə razı oldum. Apart from a hole in the left pocket and the frayed edges at the bottom, the jeans are in remarkably good condition for their age. Yəni cibindəki bir deşiyə və ayağının aşağısındakı cırıq, yəni ucularının cırıq olmasına, nimdaş olmasına baxmayaraq, bu cins öz yaşına görə çox əla vəziyyətdə qalıbdır. Miss Downey was able to date them by their leather patch, which was added in 1886, and the single back pocket. Xanım Downey bu şalvarın tarixini, yaşını deyə bildi. Nədən deyə bildi? Şalvarın üzərində tikilmiş bir dəri parçasından bildi ki, onun üzərində, yəni 1886 qeyd olunmuşdu və həm də onun tək bir cibindən də bildi. And the single back pocket, bir dənə arxa cibindən bilindi, onun neçə yaş oldu. A second pocket was added in 1902. İkinci cibi 1902-ci ildə əlavə olunmuşdu onun üzərinə. She said, perhaps the most important reason why Levi Strauss bought these jeans is that the company lost everything in the 1906 San Francisco earthquake, and the first 50 years of our history was destroyed. Bu qadın deyir ki, ola bilsin ki, Levi Strauss'un bu cins almasının ən böyük, ən önəmli səbəbi olmuşdu ki, bu şirkət 1906-cı ildə hər şeyini itirmişdi. San Francisco'dakı zəlzələdən sonra və ilk 50 ili və bu şirkətin ilk 50 ili
demək olar ki, yəni yox oldu. 50 illik tarixi yox olmuşdu. Və bununla da unit bitdi.